Mərkəzi Asiyanın ərazisinə görə ən böyük dövlətində, Qazaxıstandayıq. Ölkənin keçmiş paytaxtı olan Almatı şəhəri isə maraqlı insanları ilə, görməli yerləri, restoranları, otelləri ilə mədəni, iqtisadi və ticarət mərkəzi olaraq qalır. Qazaxıstan Orta Asiya Respublikaları arasında turizm potensialı və infrastrukturuna görə birincilərdən hesab olunur. Bununla belə ölkədə əsasən daxili turizm inkişaf edib. Gəlmə və getmə turizm isə son illərdə çiçəklənməyə başlayıb. Azərbaycanda turizmin inkişafı məqsədi ilə həyata keçirilən dövlət siyasəti ölkəmizə xaricdən turist axınını xeyli artırıb. Qazaq turizmçilər bu baxımdan Azərbaycanın təcrübəsindən bəhrələnməyə çalışırlar. Əgər şəhərlərimizi müqayisə etsək, fikrimcə Azərbaycanın paytaxtı Bakı turizmdə bizdən iki addım öndədir. Hazırda Azərbaycana, xüsusilə Bakıya olan turist axını Almatıda yoxdur. Lakin biz turizmdə Bakı kimi uğurlu nəticələr əldə etmək üçün çalışırıq. Həm 5 ulduzlu otelləri ilə, həm də Formula 1 kimi beynəlxalq yarışmalarla kifayət qədər çox turist cəlb edən Bakının təcrübəsindən yararlanmaq lazımdır. Rəyini soruşduğumuz qazaqlar da ilk fürsətdə Azərbaycana gəlmək istədiklərini qeyd edirlər. Azərbaycanda 2015-ci ildə olmuşam. Fevralda Barselonaya səfərdən sonra sentyabrda Bakıya qonaq oldum. Düzü kəskin fərq gözləyirdim, amma müsbət mənada o qədər təəccübləndim ki, Bakı Avropanın böyük şəhərlərindən geri qalır. Hər şey çox müasirdir. İnsanları da qonaqpərvər və mehribandır. Nursultan şəhərindən istirahət üçün gəlmişik. Burada hər şey çox gözəldir. Təəssüf ki, Azərbaycanda olmamışam, amma çox istərdim ki, ölkənizi gəzin. Mən avtomobilimlə demək olar ki, bütün Azərbaycanı gəzmişəm. Laqadehidən keçərək Bakıya kimi əksər bölgələrdə olmuşam. Qazaxıstanla bənzərliyi çoxdur. Bircə Xəzər dənizi sizə yaxındır, bizə isə uzaq. Azərbaycan haqqında çox eşitmişəm. Buna görə də ölkənizə gəlmək istəyərdim. Azərbaycan qədim ölkədir. Sizin tarixi məkanlarınızı böyük məmnuniyyətlə gəzərdim və bilirəm ki, Azərbaycan xalqı çox qonaqpərvər və istiqanlıdır. Bakıda ən çox xoşuma gələn şəhərin həddindən artıq təmiz olmasıdır. Gözəl şəhərinizin insanları da mehribandırlar. Hətta keçid südündən hazırlanmış dondurmanızın dadı hələ də damağımdadır. Formula 1 yarışları və qədim içəri şəhəriniz yaddaşımda dərin iz buraxıb. Qazaxıstanda fəaliyyət göstərən turizm agentliklərinin nümayəndələri də turizm mübadiləsində maraqlı olduqlarını gizlətmirlər. Bilirəm ki, Azərbaycanda, Qəbələdə və Qusarda gözəl dağ turizmi infrastrukturu var. Çox istəyərdim ki, bu gözəllikləri həm də gözlərimlə görüm. Elə bizim turistlərin də Azərbaycanı gəzməsi iki ölkə arasında bu sahədə mədəni mübadilə üçün gözəl şərait yaradır. Qazaxıstan dünya əhəmiyyətli abidələri və zəngin tarixi ilə hər kəsin diqqətini cəlb edir. Unikal mədəniyyəti, təbiəti ilə turizm potensialı da günbəgün inkişafdadır. Rövşən Əliyev, Tofiq Ağayev, Zaur Bayramov, Xavər Zayrova, Rauf Məmmədov, ASTV Xəbər.